Gecənin Cavadxan küçəsindən başlayan Novruz bayramı tədbirində açıq havada teatrallaşdırılmış səhnəciklər nümayiş olunub. Şəhər ictimaiyyətini Dədə Qorqud qarşılayandan sonra ardıcıl olaraq Nizami və Məsəti Gəncəvi Cavadxan obrazları əhalini bayram münasibəti ilə təbrik edib. Mərkəzi küçə boyunca milli geyimlərdə uşaqlar Novruz adət ənənələrini nümayiş etdiriblər. Bayram tədbirində az yaşlılar milli rəqslər, musiqi və digər yaradıcılıq nümunələrini tamaşaçılara təqdim ediblər. Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev də bayram tədbirlərində iştirak edib. Biz də çalışacağıq ki, ilin sonuna, daha doğrusu gələnlə daha bir yeni gəncəni görək. Bu bayram münasibəti ilə həm sizləri, həm bütün gəncələri təbrik edirəm. Daha sonra Novruz şənlikləri Gəncənin əsas meydanında davam edib, tonqallar çatılıb, bayram yerli incəsənət ustalarının iştirakı ilə konsert proqramı ilə davam edib.